Salam, hər vaxtınız xeyir olsun. YouTube kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərində, deməli, 17 saylı bağçıya, keçmiş doğum evinə, e, pazar məyəninə yaxın məsafədə yerləşən, 5 mərtəbəli Leninqrad tipli binanın, Leninqrad layihəli tam yaşayışlı binanın 1-ci mərtəbəsində belə bir orijinal 5 otaqlı mənzil çəkib sizə təqdim edəcəm. Mənzilimiz Hardasa 140 kvadratmetrdən ibarət orijinal 5 otaqlı mənzildir. Mənzilimizin otaqlarından biridir. Burada demək olar ki, otaqların hamısı böyük olduğu üçün hamısını qonaq otağı kimi, yəni düzəltmək mümkündür. Bu evimizin otaqlarından biridir. Pəncərə baxır binanın qarşı tərəfinə. Binamızın geniş həyəti var. Yəni maşın saxlamağa, uşaq oynamağa Burda yerləşir. Bu 5 otaqlı var da, otaqlarından biri iç iç olur. Burada eyni otaq boydadır. Ki otağın ikisi balkon açılıb qatılıb otaqlara. Hardasa balkon açılmadan 18 kvadratə yaxın deyimiznin otaqların ölçüsü. Balkon açılıb qatılandan sonra artıq 22 kvadratə yaxındır. Burda bu ikinci otağımız oldu. Burda da yenə pəncərə baxır binanın həyətinə. Pəncərlərin hamısının dəmiri barmaqları var. Evimiz tam təmirlidir. Qazı, suyu, işığı, küpçəsi var. Evdə isitmə sistemi kombidir. Mətbəx mebelimiz də var. Bura evimizin dəhlizidir. Gördüyünüz isə giriş qapısıdır. Və bura, bura giriş qapısıdır. Kladovka üçün orada yer var. Bu dəhlizə gedən koridordur. Burada yerləşir evimizin. Deməli, evimizin sanitar qovşağı, ayaq yolusudur. Bura evimizin hamam otağıdır. Bütün aksessuarlar mövcuddur. Yəni evdə hal-hazırda yaşayış yoxdur. Alan adam birbaşa köçüb qala bilər. Bura isə evimizin mətbəxidir. Bu belə bir geniş mətbəximiz var. Mətbəx mebeli yığılıbdır, təzə yığılıbdır. Görürsüz, burada da balkon açılıb qatılıb mətbəxhə. Burada da həyətə baxır pəncərə, kondimiz var. Deməli 100 kvadratmetrdən ibarət orijinal 5 otağlı mənzildir. Skvaznoydur. Burada otaqlarımızdan dördüncüsüdür. Toys, üçüncüsüdür. Bura baxır binanın arxa tərəfinə. Mənzilimiz təmirlidir. Görürsüz? Şıqlı bir mənzildir, havalı bir mənzildir. Hardasa Belə götürəndə bir 7-8 ayın təmirlidir. Bura oldu evimizin 4-cü otağı. Hal-hazırda evlərdə otaqlarda lamoska olmadığı üçün çəkilişimiz biraz qaranlıq düşə bilər. Burda da yenə pəncərə baxır binanın arxa tərəfinə. Görürsüz, qiymət 106500 manatla satışa çıxdırılıb. Real alıcı olarsa qiymətdə cüzi endirim olacaq. Bura da evimizin 5-ci otağıdır. Belə bir 5-ci otağı var. Otaqların hamısı genişdir, eyni ölçüdədir. Burada da yerə pəncərə baxır, binanın arxa tərəfi. Qiymət 106.500 manat, sənəd qutsa. Üzə dəstəy olması üçün kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bu günün ş bu qədər.